Qarabağa iddia başlayanda ön cərcədə polis idi. Döşünü irəliyə verən, polis idi vuruşan. O vaxt ordu yox idi, ordu hissələrdə yox idi, polis idi. Və burada deyildi artıq minə yaxın polis işi torpaqların müdafiəsi uğrunda Qarabağda şəhid olublar. 600-dən çoxu əlil olublar. Azərbaycanda hakimiyyəti çevirmək cəhdi göstərdiyi zaman o illər və ondan sonraki devirdə Azərbaycanda ciddi təxribatlar aparmaq, cəhdləri vaxtında, onların qarşısının alınmasında, terror aktlarının qarşısının alınmasında Azərbaycanın Daxili İşlər Nazirliyi və onun əməkdaşları böyük xidmətlər göstərmiş, uğurlar əldə etmişdir. İşlər Nazirliyi, onun orqanları, Azərbaycan polisi yaxşı səviyyədədir. Və gələcəkdə Azərbaycan polisini, Azərbaycan Daxili İşlər Nazirliyinin işlərini daha da səmərəli etmək üçün yaxşı zəmin yaranıbdır. Və umudvar olduğumu bildirmək istəyirəm ki, Daxili İşlər Nazirliyinin bütün əməkdaşları qarşınızda duran vəzifələrin hamısını şərəflə layiqincə yerinə yetirəcəksiniz. İndi Azərbaycandakı daxili ictimai siyasi sabitlik MDM ölkələrində həmişə nümunə kimi göstərir. İndi bura gələn adamlar gecə saat 2-3-ə qədər bulvarda Bakının o gəzməli yerlərində istirahat edirlər və təəccüb edirlər ki, bunlara dəyən yoxdur, toxunan yoxdur. Amma bu Azərbaycandır ki, 93-cü, 94-cü, hətta 95-ci ildə insanlar qorxusundan axşam saat 7-dən sonra küçəyə çıxa bilmirdilər. Burada nədir? Bir tərəfdən cinayətkarlıqla mübarizə, sizin öz vəzifələrinizi layiqincə yerinə yetirməyiniz, ikinci tərəfdən də bu mübarizəni biz insanların, vətəndaşların hüquqlarının qorunması üçün ona təminat veririk. Hər vətəndaş istədiyi zaman evindən rahat çıxıb harasa gedir, axşam haradasa istirahat edə bilir, şəhərin hansı hissəsində rahat gedə bilir. Demək odur ki, bəli, bizim polis, Daxili İşlər Nazirliyi sabitliyi təmin edirlər, asayişi təmin edirlər, eyni zamanda insanların hüquqlarını təmin edirlər. Sizin vəzifəniz budur və bu vəzifəni layiqincə yerinə yetirmək.